الحمد لله وحده، والصلاة والسلام على من لا نبي بعده. أما بعد، keçən dərsimizdə La ilahe illallahın fəziləti barədə danışdıq. Keçən iki dərsdə birinci Quran-ı Kərimdə olan fəziləti barədə, ikinci də Səhih Sünnədə olan fəziləti barədə. Bu dəfə isə bu sonuncu dərsimizdə Allahın izni ilə La ilahe illallahın şərtləri barədə danışacağıq. Və keçən dəfəki dərslərin birində və ya bir neçəsində bu barədə qısa olaraq danışmışdıq. La ilahe illallahın şərtlərini sadalamışdıq. Lakin bu dəfə biz Şeyx Əbdürrəzzaqın kitabından, kitabçasından La ilahe illallahın şərtlərini qısa izahını oxuyacaq və ixtisarla oxuyacaq, bəzi yerlər ixtisar eləyəcək ki, uzanmasın. Və 25-ci səhifədə Şeyx buyurur: Kullu muslimin ya'lamu anna kulla ta'atin yataqarrabu biha ila Allahi la tuqbalu minhu illa iza ata bi şurutiha. Şeyx deyir ki, hər bir müsəlman bilir ki, onun Allaha yaxınlaşdıran, Allaha yaxınlaşdığı hər bir ibadət, itayət yalnız şərtləri ilə qəbul olunur. Yəni, şərtləri yerinə yetirilməsə qəbul olunmur. Fəssalatu la tuqbalu illə bi şurutu həl məlumə. Və deyir ki, namaz yalnız məlum olan şərtləri olduğunda qəbul olunur. Yəni, dəstəmaz olmalıdır, qibləyə tərəf çönməlidir və s. وَالْحَجُّ لَا يُقْبَلُ إِلَّا بِشُرُوطِهِ Həc də nədir? Yalnız öz şərtləri ilə qəbul olunur. وَجَمِعُ الْعِبَادَاتِ كَذَلِكَ لَا تُقْبَلُ إِلَّا بِشُرُوطِهَا الْمَعْلُومَةِ مِنَ الْكِتَابِ وَالسُّنَّةِ Həmçinin bütün ibadətlər də Quranda və sünnədə məlum olan şərtləri ilə qəbul olunur. وَهَكَذَا الشَّأْنُ فِي لَا إِلَهِ إِلَّا اللَّهِ لَا إِلَهِ إِلَّا اللَّهِ da belədir. لَا تُقْبَلُ إِلَّا إِذَا قَامَ الْعَبْدُ بِشُرُوطِهَا الْمَعْلُومَةِ فِي الْكِتَابِ وَالسُّنَّةِ La ilahe illallah qəbul olunmur o vaxta qədər ki, kitab və sünnədə gələn şərtləri yerinə yetirilsin. Yəni, şərtlər yerinə yetirilmədikcə, la ilahe illallah başqa ibadətlər kimi, başqa əməllər kimi o da qəbul olunmur. Və qeyd eləmək lazımdır ki, qardaşlar, bəzi alimlər şərtlər deyiblər, la ilahe illallahın şərtləri, bəziləri qeydləri deyiblər, bəziləri ləvazim, yəni ki, onun lazım etdiyi şeylər, bəzi haqları deyiblər, la ilahe illallahın haqları, hüquqları və s. Yəni, alimlərin la ilahe illallahı vacib elədiyi şeyləri bir neçə adla adlandırıblar və onlardan ən məşhurları və son zamanlar alimlərin işlətdiyi söz isə məhz şərtlərdir. Lakin başqa alimlərdə, xüsusən də keçmiş alimlərdə şərtlərin əvəzinə qeydlər görə bilərsiniz, hüquqlar görə bilərsiniz və s. Bu eyni anlama gəlir. Və şərt də niyə görə deyilir? Yəni, dünyada və axirətdə lə iləhə illallahın fayda verməsi üçün olan şərtlər. Sonra şeyx deyir ki, وَقَدْ أَشَارَ سَلَفُنَا الصَّالِحُ رَحِمَهُمُ اللَّهُ إِلَى أَهَمِّيَّةِ الْعِنَايَةِ بِشُرُوطِ لَا إِلَهَ إِلَّا اللَّهُ Deyir ki, salih sələflərimiz, keçmişdəki alimlərimiz, Allah onlara rəhmət eləsin, lə iləhə illallahın şərtlərinə ehtimam göstərmək, inayət göstərmək barədə danışıblar, işarə ediblər. Və vücubil iltizami bihə, həmçinin onlara əməl etməyə, onlardan yapışmağa işarə ediblər. Və ənəhə lə tuqbalu illə bizəlik. Və həmçinin deyiblər ki, lə iləhə illallah onlarsız, bu şərtlərsiz qəbul olunmur. وَمِنْ ذَلِكَ مَا جَاءَ عَنِ الْحَسَنِ الْبَصْرِي رَحِمَهُ اللّٰهِ Və burada misallara başlayır şeyx ki, hansı alimlər, sələflərdən hansılar Lə iləh illəllahın şərtləri barədə danışıb və onlardan birincisi Həsən Basridir, böyük tabiinlərdən. Allah ona rəhmət eləsin. Ənəhu qilələ, ona deyilir ki, İnnə nəsən yəqulunə mən qalə lə iləh illəllahu dəxələl cənnə. Ona deyilir ki, insanlar deyir ki, Kim lə iləhə illallah desə cənnətə girər. Fəqalə, mən qalə lə iləhə illallahu fəəddə haqqaha və fərdəhə dəxələl cənnə. Və o da cavab verir ki, Həsən Basri deyir ki, kim lə iləhə illallah deyərsə və onun haqqını və fərzini, yəni vacib olanı eləyərsə, əda edərsə, cənnətə daxil olar. Yəni, burada məlum olur ki, Həsən Basri bizə başa salmaq istəyir ki, təkcə lə iləhə illallah demək və
və onun şərtlərini, vaciblərini yerinə yetirmədən təkcə dildə demək fayda vermir. Ona görə də deyir ki, Lə iləhə illallah deyən cənnətə girər. Hədislərdə gələn bunun mənası nədir? Yəni, Lə iləhə illallah deyən və onun şərtlərinə, onun fərzlərinə və haqlarına əməl edən. Və qaləl Həsən lilfarazdaq və huvə yədfin umrətəhu. Yenə də Həsən Farazdaq adlı birinə o yoldaşını, yəni zövcəsini dəfn edərkən belə deyir. Mə əədəttə li hədəl yom. Bu gün üçün sən nə hazırlamısan? Qalə şəhədət ən lə iləhə illəllah mundu 70 sənə. Farazdaq da cavab verir ki, 70 ildən bəri Lə iləhə illəllah şəhadətini hazırlamışam. Fəqalə Həsən, ni'məl üddə. Həsən deyir ki, nə gözəl azıqədir. Ləkin li lə iləhə illəllah şurud. Lakin lə iləhə illəllahın şərtləri var. Və qalə Vahbu ibn Münəbbih. Limən sələhu, əleysə miftahul cənnəti lə iləhə illəllah. Vahbu ibn Münəbbih, Allah ona rəhmət eləsin. Ondan cənnətin açarı lə iləhə illəllah deyilmi? Soruşan kəsə belə cavab verir. Demək, bir kəs Vahb ibn Münəbbihdən soruşur ki, cənnətin açarı lə iləhə illəllah deyilmi? Və o da ona belə cavab verir. Qalə, bələ, və ləkin mə min miftəxin illə ləhu əsnən. Deyir, bəli, elədir. Lakin elə bir açar yoxdur ki, onun dilləri olmasın. Hər bir açarın öz dilləri var. Fəin ətəydə bi miftəxin ləhu əsnənun futihə lək və illə ləm yuftəx. Və deyir, əgər o dilləri olan açarla gəlsən, onu gətirsən, onda açılar, sənə açılar, yəni aça bilərsən. Ancaq gətirməsən, yəni açarın dilləri olmasa, onda açılmaz, yəni qapını aça bilməzsən. Yüşiru bil əsnəni ilə şurut ilə iləhə illallah. Bununla bu dilləri deyəndə, aşarın dilləri deyəndə Lə iləhə illallahın şərtlərinə işarə eləyir. Yəni necə ki, bir açarın dilləri olmasa, ondan qapını aça bilməzsən, hər bir açarın öz dilləri var. Həmçinin də Lə iləhə illallah cənnətin açarıdır və bu açarın da öz dilləri var və bu da nədir? Onun şərtləridir. O şərtləri gətirməsən, həmən açarla qapını aça bilməzsən. Və burada başqa bir kitabdan İbn Racəbin də sözünə əlavə eləmək olar. O da işarə eləyib Lə iləhə illallahın şərtlərinə. Və Cəmi'ül Ulum və Hikəm kitabında İbn Racəb alimlərdən, bir dəstə alimdən nəql eləyərək deyir ki, İnne kelimete tevhid sebebun muqtadın li duhulil cenneti ve lin necati minen nar. Deyir ki, həqiqətən tövhid kəlməsi, yəni la ilahe illallah cənnətə düşməyə səbəb olan, onu vacib edən bir səbəbdir. Həmçinin cəhənnəmdən, oddan xilas olmağa bir səbəbdir. Lakin lahu şurut, lakin onun şərtləri var. Demək, biz baxanda görürük ki, sələflərdən də, istəyir tabiinlərdən, istəyir onlardan sonra gələn alimlərdən də nə deyilə iləh illallahın şərtləri barədə danışanlar olub. Yəni, bu son zamanlar peyda olan bir şey deyil. Sonra şeyx deyir ki, Şeyx Abdurrəsaq, Sümmə innəhu bistiqrai əhlil ilmi li nususil kitabi və sünnəti təbəyyənə ənnə lə iləhə illallahu lə tuqbəlu illə bi səbəəti şurud. Deyir ki, sonra elm əhlinin kitab və sünnədə gələn dəlillərə, ayə və hədislərə baxaraq, oxuyaraq, çıxartdıqları nəticə odur ki, Lə iləhə illallah 7 şərtlə qəbul olunur. Yəni, Lə iləhə illallahın 7 şərhi var. Və burada qeyd eləmək lazımdır ki, şərtləri çadalamaqdan öncə qeyd eləmək lazımdır ki, alimlərin sözlərinə fikir versək, görərsiniz ki, onların hamısı şərtlərin 7 olduğunu demir. Ondan az və ya ondan çox deyənlər var. Və bunun da səbəbi nədir? Onun səbəbi odur ki, bəziləri icmal olaraq, yəni qısa olaraq qeyd edirlər. Yəni bir neçə şərti bir adın altında, bir sözün altında birləşdirərək deyirlər. Bəziləri isə təfsilatlı deyirlər. Yəni bölərək deyirlər. Aydındır. Məsələn, baxsanız görərsiniz ki, Lə iləhə illəllahın şərtləri, yəni lazım etdiyi şeylər, hüquqları və s. deyəndə bəzi alimlər deyirlər ki, fi'lül vacibəti və tərhül mənhiyyət. Yəni, icmal olaraq, ümumi olaraq, qısa olaraq deyirlər ki, vacibləri yerinə yetirmək,
qadağan olunanlardan çəkinmək nədir? Lə iləhə illahın tələb etdiyi şeylərdir. Və bunların içinə bizim qeyd etdiyimiz bütün 7 şərtin hamısı əslində daxildir. Aydındır, çünki onlardan bəziləri əmr olunanları yerinə yetirməkdir, bəziləri də qadağan olunanlardan çəkinməkdir. Hamısı ona daxildir. Bu, icmaldır. Lakin təfsilata gedəndə bəzi alimlər təfsilat gətirir. Məsələn, 7 şərt sayırlar və bəziləri 8 şərt sayırlar. O 8 şərti sayanlar da əslində, yəni o 8-ci hansısa bir başqa şərtin, lə iləhə illahın özünün içində olan bir mənanı sadəcə ayırır, eləyir 8-ci və daha çox təfsilat verir. Aydındır. Həmçinin bu 7 şərti sayan da nədir? Həmən o 2 dənə bayaq dediyimiz ki var, əmr olunanları yerinə yetirmək və qadağalardan çəkmək, hamısı da onun içinə girir. Yəni, burada heç bir problem yoxdur. Kimsə təəccüblənməsin ki, niyə görə biri 7 sayır, biri 8 sayır, biri 2 sayır və s. Çünki bunlar heç biri Quran və sünnədə dəlil olaraq, yəni vəhi olaraq nazil olan ədəd deyil. Yəni, Allah Taala və onun Rasulu s.a.v. deməyib ki, Lə iləh illallahın 7 şərti var. Aydındır, bunlar hamısı istiqra əhlil-ilm, yəni elm əhlinin oxuması nəticəsində gəldiyi bir nəticədir. Onlar hadisləri və ayələri oxuyaraq bu nəticəyə gəlirlər ki, Lə iləh illallahın 7 şərti var. Və bu şərtləri keçən dəfə sadalamışdıq və yenə də sadalayaq. Əl-ilm, əl-yəqin, əl-ixlas, əl-sıdq, əl-məhəbbə, əl-inqiyyət, əl-qabul. Yəni, elm, yəqinlik, ixlas, sidq, yəni düzgünlük, məhəbbət, tabiçilik və qəbul. Və bu 7 şərti İlk dəfə Şeyx Abdurrahman ibn Həsən, Allah ona rəhmət eləsin, Şeyx Muhammed ibn Abdülvahabın nəvəsidir. Abdurrahman ibn Həsən ibn Muhammed ibn Abdülvahab kitab-ı tövhidin məşhur şərhlərindən birinin sahibidir, müəllifidir. O ilk dəfə bunu 7 sayıb və həmçinin bilirsiniz ki, bəzi alimlər də lə iləhə illallah şərtlərini bu 7-sinə birini də əlavə edib 8-ci. O da nədir? Əl-küfr bimə yu'bədu min dunillah, Allahdan başqa ibadət olunanlara küfr etmək, bəziləri bunu 8-ci kimi əlavə ediblər. Və keçən dərslərin birində biz Şeyx Fovzandan oxuduq ki, Şeyx Fovzan dedi ki, bunu Səd ibn Atiq, Allah ona rəhmət eləsin, əlavə edib və onun sözündən sanki elə başa düşülür ki, ilk dəfə bunu əlavə edən Səd ibn Atiqdir. Lakin baxanda görürük ki, Əslində, 8-ci şərti elə Abdurrahman ibn Həsən, yəni 7-ni sayan başqa kitablarının birində bunu 8 sayıb. Aydında elə həmən o kəs olub. Səd ibn Atiq ondan sonra ona tabi olaraq 8 sayıb. Ondan başqa bəzi alimlər, İbn Baz, İbn Qasim və s. bunlar da həmən 8 rəyini götürərək Lə iləhə illahın 8 şərti olduğunu qeyd ediblər. Lakin, Alimlərin çoxu 7-nin üzərində dayanıblar və bir çox kitablarda, bir çox alimlər lə iləhə illallah məhz 7 bu qeyd olunan şərtlərini sayırlar. Burada da onu qeyd eləmək lazımdır ki, əgər biz elm tələbində olan qaydalardan və ya qayda da olmasa, yəni elm tələb eləyən bir kəsin bilməli olduğu şeylərdən odur ki, əgər bir alimdə bir şey oxuyursansa və başqa alimdə sonra onun ziddini və ya ona müxalif olan bir söz oxuyursansa, onda bu heç də birinci alimin, məsələn, bizim halımızda Şeyx Fovzanın elminə və ya düzgünlüyünə xələl gətirən bir şey deyil. Yəni, Şeyx Fovzan onu Səd ibn Atiqin sözündə, kitabında rast gəldiyinə görə deyir ki, bunu Səd ibn Atiq əlavə eləyib. Və həqiqətən də o əlavə eləyib, lakin ilk olaraq o əlavə eləməyib. Yəni, Şeyx Fovzan öz bildiyini, onda olan məlumatı kitabda qeyd eləyib, lakin başqa kitablara qayıtdıqda və bu məlumatı mən şeyximiz Şeyx Salihsindir, Allah onu qorusun, onun bir bəhsi var, kitabı var, Lə iləhə illallah barədə, oradan götürmüşəm ki, o məhz gətirir ki, bu əlavəni elə Abdurrahman ibn Həsən, Allah ona rəhmət eləsin, onun özü gətirib, aydındır və bununla da aydın oldu ki, bizə Lə iləhə illallah ilk dəfə 7 dəfə sayan Abdurrahman ibn Həsəndir, həmçinin 8-ci şərtini də gətirən o özüdür. İndi başqa məsələ gəlir ki, daha düzgün olan, haqqa daha yaxın olan hansıdır? 7 yoxsa 8?
Və burada da yenə Şeyx Salehsin deyir və bir çox alimlər bunu deyirlər ki, daha yaxın olan, daha düzgün olan məhz 7 şərtdir. Yəni, La ilahe illallahın 7 şərtinin olmasıdır. 8-ci hansı ki, əlavə ediblər. Əl-kufru bimə yöbədü min dunilləh, Allahdan başqa ibadət olunan hər şeyə küfr etmək. Şeyx Salehsin deyir ki, bu La ilahe illallahın özüdür. La ilahe illallahın 2 rüknündən biridir. Çünki biz La ilahe illallahın rüknlərini keçəndə dedik, 2 rüknü var. Birincisi, nəfi, yəni inkar, ikincisi də isbat. Həmən nəfidə biz nə dedik birinci rükununda? Dedik ki, Allahdan başqa ibadət olan hər bir şeyi inkar etmək, nəfi etmək. Allahdan başqa hər bir şeyə, ibadət olan hər bir şeyə küfr etmək. Və bu da nədir? La ilahe illallahın rüknudur. Və şeyx deyir ki, bu özüdür. La ilahe illallahın öz mahiyyətidir. Və bunu şərt kimi əlavə eləmək düzgün deyil. Çünki bir şey özü özü üçün şərt ola bilməz. Yəni, həm özüdür, həm də özünün şərtidir, bu ola bilməz. Ona görə də deyirik ki, Allahdan başqa ibadət olunanlara küfr etmək ilə ilahın özüdür, rüknudur. Ona görə də şərtlərindən bunu saymaq düzgün deyil. Ona görə də daha düzgün odur ki, la ilahi Allahın bayaq sadaladığımız 7 şərti var. Ondan sonra şeyx bu şərtlərin qısa şərhinə, qısa izahına başlayır və deyir ki, əmmə şartul əvvəlu və huvəl ilmu biməənəhəl muradi minhə nəfiyən və isbətən əl-münəfilil cəhəl. Birinci şərti, la ilahe illallahın mənası barədə və onun nəfidən, yəni inkardan və isbatdan ibarət olduğu barədə elmi olmağıdır. Yəni, birinci şərt elmdir. Nə elmi, nəyi bilmək? La ilahe illallahın mənasını bilmək. Və ondan murad nədir? Ondan istənilən nədir? Bunun mənası nədir? Yəni, inkardır və isbatdır. La ilahe illallah inkardır və isbatdır. Bunları biz hamısını keçmişik. Bunu bilməkdir birinci şərt. Əl-münafilil cəhil. Və bu, cahilliyin əksidir. Elm cahilliyin əksidir. وذلك بأن يعلم من قالها أنها تنفي جميع أنواع العبادة عن كل من سوى الله. Və bu da nə ilə olur bu elm? La ilahe illallah deyən bilməlidir ki, La ilahe illallah Allahdan başqa hər kəsdən ibadətlərin bütün növlərini inkar edir. İbadətin heç bir növü, istəyir dua olsun, istəyir qurban kəsmək olsun, istəyir səcdə olsun və s. heç biri Allahdan başqa heç bir kəs üçün oluna bilməz. La ilahe illallahın mənası budur. Və tüsbitu zəlikə lillahi vahdəh. Və bunların hamısını tək Allah üçün isbat edir. La ilahe illallah. Və bunun dəlili nədir? Qala Allahu Teala fə'ləm ənnəhu la ilahe illallah. Məhəmməd surəsi 19-cu ayda Allah Teala buyurur ki, bil ki, Allahdan başqa haqq məbud yoxdur. Allahdan başqa ibadətə layiq məbud yoxdur. Bunu bir neçə cürə tərcümə edirəm, qardaşlar, hər dəfə. Qoy zehinlərdə qalsın ki, bunun mənası nədir? Yəni, bunların hamısı inşallah düzgün tərcümədir. Allahdan başqa haqq məbudu yoxdur. Allahdan başqa ibadətə haqqı olan məbud yoxdur. Allahdan başqa ibadətə layiq olan məbud yoxdur, ilah yoxdur və s. Bunlar hamısı problem yoxdur belə tərcümə eləməkdə. Əsas odur ki, o mənanı verəsən. Və başqa ayədə Allah Teala buyurur, bu da ikinci dəlildir, Lə iləhi Allahın şərtlərindən birinin elm olmasına ki, Allah Teala buyurur, İllə mən şəhidə bil haqqı və hum yələmun. Əz-Zuxruf 86-cı ayədə Allah Teala buyurur ki, o kəslərdən başqa ki, onlar bildikləri halda haqqa şahidliyi gətirərlər. Və bu ayənin əvvəlində də Allah Teala buyurur ki, وَلَا يَمْلِكُ الَّذ۪ينَ يَدْعُونَ مِنْ دُونِهِ الشَّفَاعَةَ إِلَّا مَنْ شَهِدَ بِالْحَقِّ وَهُمْ يَعْلَمُونَ Yəni, müşriklərin ibadət etdikləri barədə Allah Teala buyurur ki, onların Allahdan başqa dua etdikləri, ibadət etdikləri kəslər şəfaətə malik deyillər. Yəni, onlardan şəfaiyyəti inkar eləyir, yalnız bilərək haqqa şəhadət edənlərdən başqa. Yəni, şəfaiyyət kimə icazə veriləcək? O kəslərə ki, onlar haqqa bilərək şahid dedilər. Yəni, la ilahe illahı bilərək deyirlər, şəhadət edirlər. Qaləl-müfəssirun, illə mən şəhidə bilə ilahe illallah, və hum yələmun,
أي معنى ما شهدوا به في قلوبهم وألسنتهم. Təfsirçilər deyirlər ki, təfsir alimləri deyirlər ki, bu ayənin mənası bu istisna nədir? Bilə-bilə haqqı şahidi edənlərdən başqa. Deyir ki, yəni, lə iləhə illallaha şahidi edənlərdən başqa. Və hum yələmun, yəni, bilərək sözündə mənası nədir? Nəyi bilərək? Dilləri ilə və qəlbləri ilə şahidi etdiklərinin mənasını bilərək. Aydındır. Yəni, burada illə mən şəhidə bil haqqı. Haqqa şahidi edən nədir? Lə iləhə illallaha şahidi edən, lə iləhə illallaha deyən dillərində də, qəlbərində də və hum yələmun, yəni bildikləri halda, yəni bunun mənasını bildikləri halda. Və səbətə fi sahih muslim, indi üçüncü dəlili gətirir, bu da sünnədəndir. Sahih muslimdə gələn hədisdir. Min hədis Üthmən bin Affan radiyallahu anhu, Üthmən radiyallahu anhu'nun rəvat etdiyi hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur, Mən mətə və huvə yələmu ənəhu lə iləhə illəllahu dəxələl cənnəh. Kim lə iləhə illəllahı bilərək, yəni Allahdan başqa ibadətə haqqı olan məbudun olmadığını bilərək ölərsə cənnətə girər. Fəştərat aleyhissalatü və sələm əl-ilm. Və şeyx deyir ki, Peyğəmbər s.ə.v. elmi neynədi? Şərt gətirdi. Lə iləhə illəllahı bilərək ölən cənnətə girər. Bu birinci şərtdir, elm şərti. İkinci şərt, o əmmə şartu səni, fəhuvə liyəqinul münafili şəkki və rəyb. İkinci şərt, şəkkə və şübhəyə əks olan yəqinlikdir. Ey ən yəkunə qailuhə muqinən bihə yəqinən cəzimən lə şəkkə fihi və lə rəyb. Yəni, lə iləhə illəllahı deyən, onu barədə yəqin olmalıdır, əmin olmalıdır və onda bu barədə heç bir şək şübhə olmamalıdır. وَلْيَقِينُ هُوَ تَمَامُ الْعِلْمِ وَكَمَالُهُ Yəqinliyin də mənası nədir? Yəqinlik, elmin tamamlığı və kamilliyidir. Başqa bir tərifində yəqinin deyilir ki, الْعِلْمُ الرَّاسِخُ فِي الْقَلْبِ الثَّابِتُ فِيهِ Qəlbdə sabit, möhkəm olan elmdir. Yəni, yəqinlik tam kamil elmdir. Yəni, möhkəm, qəlbdə möhkəm olan, tərpənməyən, şəkkə, şübhəyə düşməyən bir elmə yəqinlik deyilir. Qalə Allah-u Teala fi vasfil müminin Allah-u Teala müminlərin vəsfində buyurur, اِنَّمَا الْمُؤْمِنُونَ الَّذ۪ينَ آمَنُوا بِاللَّهِ وَرَسُولِهِ ثُمَّ لَمْ يَرْتَابُوا وَجَاهَدُوا بِأَنْوَالِهِمْ وَأَنْفُسِهِمْ فِي سَبِيلِ اللَّهِ أُولَٰئِكَ هُمُ الصَّادِقُونَ Möminlər yalnız o kəslərdir ki, Allah və Rəsuluna iman edir, sonra isə şəkk etməyiblər və malları və canları ilə Allah yolunda cihad ediblər. Sadiq olanlar, yəni imanlarında sadiq olanlar onlardır. Əl-Hücurat surəsi 15-ci ayə. Və mənə qovlihi thumə ləm yərtəbu, ey əyqanu və ləm yəşukku. Və burada thumə ləm yərtəbu sözünün mənası da odur ki, yəni yəqin olublar və şək etməyiblər. Bu da nədir? Yəqinliyi şərtinin Quran-ı Kərimdə olan dəlilidir. İndi isə sünnədəki dəlilinə baxaq. Və səbətə fi sahih muslim ən Əbi Hureyrə radiyallahu anhu ənəhu qal, qal Rasulullah sallallahu aleyhi və səlləm, أشهد أن لا إله إلا الله وأني رسول الله لا يلقى الله بهما عبد غير شاك فيهما إلا دخل الجنة Səhih Müslimdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, şahidlik edirəm ki, Allahdan başqa ibadətə haqqı olan məbud yoxdur və mən onun elçisiyəm. Bu iki şeylə şəkk etmədən, yəni bu iki şeyə şəkk etmədən bunlarla Allahın yanına, Allahın dərgahına gələn hər kəs cənnətə girəcək. Və bu da nədir? Yəqinlik şərtinin sünnədə olan dəlilidir. Sonra üçüncü şərtə keçək və şartu səlis huval ixlasul münafili şirki və riyə. Şirk və riyayə əks olan ixlasdır. Və dəlikə innəmə yəkunu bi təsfiyyətil əməli və təqniyyətihi min cəmi'i şəvaibi zahirəti və xəfiyyə. İxlas nə ilə olur? Əməlin, şirkin və riyanın aşkar olan və ya gizlidə olan qatqılarından təmizlənməsi ilə olur. Yəni, əmələ bulanmış şirkin və riyanın qatqılarından əməlin təmizlənməsi ilə. Və dəlik bi ixlasın niyyəti fi cəmi'il ibadəti lillahi vahdə. Bu da
Bütün ibadətlərdə niyyətin yalnız Allah üçün olunmasıdır. Niyyətin yalnız Allah üçün yəni xalis tutulmasıdır. Qala Allahu Teala, Ələ lillahi dinul xalis. Allah Teala buyurur ki, xalis din yalnız Allaha məxsusdur. Zümər surəsi 3-cü ayədə və qala Teala, Və mə umiru illə liya'budullaha muxlisinə ləhuddin. Əl-Beyyinə surəsi 5-ci ayədə Allah Teala buyurur ki, onlar yalnız Allaha dini ona xalis tutaraq ibadət olunmağa əmr edildilər. Yəni, görürsünüz, dini xalis tutaraq, yəni dini yalnız Allaha aid etmək. Bütün ibadətlərdə niyyət yalnız Allah üçün olmalıdır. İxlas budur. Və fi sahih ən Əbi Hurayrə radiyallahu anhu, ən Nəbi sallallahu aleyhi və sələmə, ənəhu qal, əsədün nəsi bi şəfəəti, mən qal, lə iləhə illəllahu xalisan min qalbih. Bu hədisi biz keçən dəfə keçmişik. Bu da ixlas şərtinə olan dəlillərdəndir ki, Peyğəmbər sallallahu aleyhi və sələm buyurur səhih hədisdə, qiyamət günü insanlardan şəfayətimlə xoşbəxt olan, ən xoşbəxt olan o kəsdir ki, o, qəlbində ixlaslı olaraq lə iləhə illəllah deyir. Fəştəratal ixlas. Bununla görürsünüz ki, xalisan min qalbihi deyəndə, yəni qəlbindən ixlasla deməsini deyəndə, ixlası nəzərdə tutur. İxlası lə iləhə illəllahın şərtlərindən hesab edir. Və şartun rabi, dördüncü şərt, huva sidqul münafilil kəzib. Yalana əks olan sadiqlidir, sidqdir. Və dəlikə bi ən yəqul əl-abdu hədəyil kəlimətə sadiqan min qalbihi. Yəni, bir qul bu kəlməni qəlbindən sidqlə, düzgünlüklə, yalansız deməsidir. Və sidqu huva ən yuvatı əl-qalbu lisən. Sidqin mənası nədir? Qəlb dilə uyğun olsun. Qəlb dillə eyni olsun. Bu vaxt deyirlər ki, bu düzgündür, düz deyir. Və lizə, qalə Allahu Teala fi zəmmil münafiqin. Ona görə də Allah Teala münafiqləri məzəmmət edərək, qınayaraq belə buyurur. İzə cəəkəl münafiqunə qalu nəşhədu innəkəl rəsulullah. Münafiqlər sənin yanına gələn zaman deyərlər ki, şahidlik edirik ki, həqiqətən sən Allahın elçisisən. Vallahu ya'lamu innaka la rasuluhu. Allah bilir ki, həqiqətən sən onun elçisisən. Vallahu yashhadu innal munafiqin lakazibun. Allah şahidlik edir ki, həqiqətən münafiqlər yalançıdırlar. Münafiqun surəsində Allah Taala buyurur: "Fawasafahum subhanahu bil kadib." Və Allah Taala onları yalanla vəsf elədi. Lənnə mə qaluhu bi əlsinətihim ləm yəkun məvcudən fi qulubihim. Çünki onların dillərində dedikləri əslində qəlbərində yox idi. Və biz dedik ki, sadiqlik, sidq, düzgün danışmaq, düzgünlük odur ki, qəlbindəki, dilindəkinə uyğun olsun. Amma münafiqlərdə nədir? Qəlblərində yox idi. İman Peyğəmbər s.ə.və elçi kimi qəbul eləmək qəlblərində yox idi. Lakin dillərində yalandan onu deyirdilər. Və sonra bu oldu Qurandan dəlil sidqə, sidq şərtinə və indi isə hədisdən olan, sünnədən olan dəlil də Və səbətə fi səhihəyn ən Muad ibn-i Cəbəl radiyallahu anhu ən nəbiyyə sallallahu aleyhi və səlləmə ənəhu qal Buxari və Müslimdə keçən Muaz bin Cəbəlin hədisidir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurub Mə min əhədin yəşhədu ən lə iləhə illəllahu və ənə Muhammədən əbduhu və rəsuluhu sadiqan min qalbihi illə harraməhullahu aləl-nar. Hədisin tərcüməsi belədir ki, Allah cəhənnəmə qəlbindən sidqlə lə iləhə illəllah yəni Allahdan başqa İbadətə haqqı olan məbud yoxdur. Və ənə Muhammədən əbduhu və rəsuluhu və Muhammed onun qulu və elçisidir deyən hər kəsi haram edir. Yəni, Allah Teala cəhənnəmə Lə iləhə illəllah Muhammədən rəsulullah deyəni, lakin necə deyəni? Qəlbində sidqlə, sadiqli ilə deyəni neyib? Haram edir. Yəni, cəhənnəm onu belə deyək də uda bilməyəcək. Haramdır, cəhənnəmə haramdır. Fəştərətə sidq, yəni sadiqliyi şərt gətirir burada Peyğəmbər sallallahu aleyhi ve sellem.
Əşşartul xamis, 5-ci şərt, əl-məhəbbətul münafiyyətulil buğdi vəl-kuruh. Xoşlamamağa və nifrət etməyə əks olan məhəbbətdir. Və dəlikə bi ən yuhibbə qailuhə Allahə və rasuləhu və dinəl-İsləmi vəl-müsliminəl-qaiminə bi avamirilləh əl-vaqifin ində hüdudi. Və bunun da məhəbbətin mənası nədir? Lə iləhə illəllahı deyən Allahı və onun elçisini, İslam dinini və həmçinin Allahın əmrlərini yerinə yetirən və onun həddlərində dayanan, yəni qadağan etdiklərindən çəkinən müsəlmanları sevməsidir. Lə iləhə illəllahı deyən hər kəs bunları eləməlidir, bunları sevməlidir. Və ən yubğida mən xalifə lə iləhə illəllah və lə iləhə illəllaha müxalif olanlara nifrət etməlidir. Və ətə bimə yunaqıdu həmin şirkin və kufr və onu, yəni onu lə iləhə illəllaha əks olan şeyləri, lə iləhə illəllahı pozan şeyləri edənlərə, şirki və küfrü edənlərə nə eləməlidir? Buğz eləməlidir, nifrət eləməlidir. Və min məyyədül ələ iştiratil məhəbbəti fil imən qavlullahi tealə və imanda məhəbbətin şərt olmasına dəlillərdən biri də Allah Taalanın bu sözüdür ki, və minən nəsi mən yəttəxidu min dunilləhi əndədən yuhibbunəhum kəhubbilləh. İnsanlardan elələri var ki, Allahdan başqa özlərinə şəriklər seçərlər və onları Allahın sevgisi kimi sevərlər. Və ləzinə əmənu əşəddü hübbəllilləh. İman gətirənlər isə, möminlər isə Allaha sevgiləri daha çoxdur. Əl-Bəqara surəsi 165-ci ayə. Yəni, burada məhəbbətə dəlildir ki, əslində hər bir şeydən çox Allahı sevmək lazımdır. İman gətirənlər hər şeydən çox Allahı sevirlər. Və fil hədis, indi isə sünnədən olan dəlil, Əvsəqü ural imani əl-hübbü filləhi vəl-buğdu filləh. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, imanın bağlarının ən möhkəmi Allah üçün sevmək və Allah üçün nifrət etməkdir. Əhməd rivayət edib bu hədisi və Şeyx Albani də ona həsən hökmü verib. Və şartu sədis, 6-cı şərt, əl-qabulul münafili rədd, rəddə, rədd eləməyə əks olan qəbuldur, qəbul eləmək. Fələbuddə min qabuli hədihil kəliməti qabulən haqqan bil qalbi və lisən. Bu kəlməni düzgün şəkildə qəbul eləmək lazımdır, həm dildə, həm də qəlbdə. Və buna dəlil nədir? Və qalə subhanəhu fi şənil müşrikin, Allah Taala müşriklər barədə görün nə deyir? Yəni, müşriklər kim idi? Kim ki, lə iləhə illəllahı qəbul etmədi, rədd etdi. Düzdür, bu şərtə əməl etmədilər. Və gör, Allah Taala onlar barədə nə dedi? İnnəhum kənu izə qilə ləhum lə iləhə illəllahu yəstəkbirun. Onlara lə iləhə illəllah deyildikdə təkəbbürlü edirdilər. Və yəquluna inna latariku alihatina li sha'irin majnun, deyirlər ki biz bir məcnun, dəli bir şairə görə ilahlarımızı tərk edək. Əs-Saffat surəsi 53-cü 54-cü ayələrdir. Allah Taala müşriklərin sözünü bizə nəql eləyir və görürsüz ki peyğəmbər sallallahu əleyhi və səlləmə onlar nə sözlər deyirdilər? Şair və həmçinin məcnun demişdilər və lə iləhə illallah onlara deyəndə təkəbbürlük edərək deyirlər ki, biz ilahlarımızı tərk edən deyilik. Və burada bir daha göstərir ki, lə iləhə illəllahın mənası məhz Allahı ibadətdə təkləşdirməkdir. Ona görə də müşriklər onu rədd eləyəndə nə dedilər? Biz ilahlarımızı tərk edən deyilik, dedilər. Çünki başa düşürdülər ki, onun mənası məhz başqa ilahları, batil ilahları tərk etmək, yalnız Allaha ibadət etməkdir. Əşşartu səbi, 7-ci şərt, Əl-inqiyadul münafili tərk, tərkə tərk etməyə əks olan inqiyaddir, yəni tabiçilikdir, təslim olmaqdır. İzləbuddə liqaili lə iləhə illəllahu ən yanqadə li şər'illəh. Çünki lə iləhə illəllah deyənə vacibdir ki, Allahın şəriyyətinə təslim olsun, itayət etsin, tabi olsun. Və yüz'inə li hükmihi və yüslimə vəchəhu iləllah. Və onun hökmünə tabi olsun, baş əysin və özünü Allaha təslim etsin.
İz bizalike yakunu mütemessiken bi la ilahe illallah. Və bu halda o la ilahe illallahdan yapışmış olar. Və lizə yəqulu tealə, ona görə də Allah Teala buyurur, və mən yüslim vəchəhu iləllahi və huvə muhsinun fəqad istəmsəkə bil urvatil vusqa. Luğman surəsi 22-ci ayədə Allah Teala buyurur ki, mühsin, yəni yaxşı əməl edən olaraq, üzünü Allaha təslim edən kəs ən möhkəm ipdən yapışmışdır. Ey fəqad istəmsəkə bilə iləhə illallah. Şeyx deyir ki, yəni bunu eləyən, yəni üzünü Allaha tabi edən, təslim edən lə iləhə illallahdan yapışmışdır. Çünki biz demişdik ki, başqa ayələrdə də əl-ürvatul vusqa, möhkəm ifnədir, lə iləhə illallahdır. Fəştarata subhanəhu l-inqiyadə li şəillah və dəlikə bi isləmil vacih ləhu subhanəh və üzünü Allaha təslim edən deyəndə Allah da lə iləhə illallah deyənə şərt gətirir ki, Allahın şəriətinə tabi olsun. Və sonda da Şeyx Abdurrazzaq buyurur ki, və bu çox mühüm bir qeyddir, buna diqqətlə qulaq asın, deyir ki, fəhədihi hiyə şurutu lə iləhə illallah. Lə iləhə illallahın şərtləri bunlardır. Və leysəl muradu minhə əddə əlfadihə və xifzəhə fəqat. Və lazım olan yalnız bu sözləri yetisini əzbərləmək deyil. Yəni, əzbərlə yetisini sadala nə vaxtəndən soruşsalar, təkcə bu deyil. Fəkəm min əmmiyin ictəməət fihi vəltəzəməhə və ləu qilə ləhu üdudhə ləm yuhsin zəlik. Dir nə qədə əmmi, yəni savadsız müsəlmanlar var ki, əslində bu şərtlər hamısı onda cəm olunub və o bunlara əməl edir. Lakin ona deyəndə ki, onları sadala, lə iləhə illahın şərtlərini sadala, o bunu edə bilməyəcək, yəni yaxşı sadalaya bilməyəcək. Aydındır və bu müsəlmanlarda çoxdur. Yəni, elmi olmayan kəslər kimdən soruşsan, lə iləhə illahın şərtləri nədir? Yəni, hamısını sadalaya bilməyəcək. Hətta elmlərdən də bəziləri ola bilər ki, hamısını sadalaya bilməsin. Bəzilərini sadalasın, bəziləri yadından çıxsın. Lakin əməlində, etiqadında, dilində bunlar hamısı var. Aydındır. Və əsas da odur. Və kəm min həfizin li əlfadihə yəcri fihə kəssəhim və tərahu yaqavu kəsirən fīmə yunaqibuhə. Deyir ki, və bunun əksi nə qədər insan var ki, əzbərdən bilir bu yeddi şərti. Ox kimi, yəni tez sadalayır səhə üçün. Ancaq nədir? Onu görürsən ki, lə iləhə illallaha əks olan, onu pozan bir çox amilləri yerinə yetirir. Bir çox şeylər var ki, onda lə iləhə illallaha ziddir. Fəl-matlubu idən əl-ilmu vəl-əməlu mə'ən. Deyir ki, onda demək tələb olunan nədir? Həm elm, həm də əməldir. İkisi də bir yerdə olmalıdır. Yəni, həm bilməlisən, lə iləhə illallahın şərtləri nədir və həmçində onlara əməl eləməlisən. لِيَكُونَ الْمَرْءُ بِذَلِكَ مِنْ أَهْلِ لَا اِلَهِ إِلَّا اللَّهُ صِدْقًا وَمِنْ أَهْلِ كَلِمَةِ التَّوْحِيدِ حَقًّا Deyir ki, ne üçün bu həm elmlə, həm əməli cəm eləməlisən? Lə iləhə illallahın həqiqi əhlindən olmaq üçün, tövhid kəlməsinin həqiqi əhlindən olmaq üçün وَالْمُوَفِّقُ لِذَلِكَ وَالْمُعِينُ هُوَ اللَّهُ وَحْدَهُ Deyir ki, və buna müvəffəq edən və buna kömək edən yalnız Allahdır. فَنَسْأَلُهُ سُبْحَانَهُ أَنْ يُوَفِّقَنَا لِتَحْقِقِ ذَٰلِكَ وَالْحَمْدُ لِلَّهِ وَحْدَهُ Və Allahdan istəyirik ki, o bunu təhqiq etməyə, yəni lə iləhə illallahı haqq etməyə, onun həqiqi əhlindən olmağa bizi müvəffəq eləsin və Allaha həmd olsun. Və bununla da şeyx öz sözünü bitirir və bizim də bununla lə iləhə illallah barədə olan dərslərimiz sona yetir və Allah Taala'dan istəyirəm ki, Allah Taala bizdən bu əməli qəbul eləsin və bizi lə iləhə illallahın haqqı ilə əhlindən eləsin və lə iləhə illallahı ixlasla, sadiqliklə və başqa şərtlərini yerinə yetirərək deyənlərdən və bununla qiyamət günü Peyğəmbər sallallahu əleyhi və səlləmin şəfaəti ilə xoşbəxt olanlardan eləsin. Vallahu əlem və sallallahu və səlləmə alə nəbiyyinə Muhammed.